Biləsuvar rayon sakini Əlicavad Gəncəyev avqustun 8-də Biləsuvar rayon mərkəzi xəstəxanasının təcil və təxirə salınmaz tibbi yardım şöbəsinin müdiri Ülvi Abbasov tərəfindən döyülüb. Bununla bağlı yayılan videoda Ülvi Abbasovun pasientə hücum edərək yumruq atması əks olunub. İddia edilir ki, ixtisasca nevroloq həkimin atdığı yumruq pasientə, vurduğu təpik isə yanında olan 5 yaşlı az yaşlıya dəyib. Hadisə Əlicavadın təzyiqi qalxan atasını Biləsuvar rayon mərkəzi xəstəxanasına gətirdikdən sonra başlayıb. Təzyiqli xəstə iynə vurulduqdan sonra istirahət edərkən hər hansı tanıdıcı nişanı olmayan həkim onlara xəstəxana oturacağında əyləşmələrinə irad tutub. Qayıtdı mən sən niyə oturubsan burada? Dedim vallahi mən bilmirəm siz kimsiz. Mənim qanım yüksək olduğu üçün həkim deyib durma ayağa. Səni bir dəqiqə infarkt vurar. Məni dedi ki, dur burdan çıx çölə qorqoduq. Yaşda məndən uşaq olan mənə o sözü deyəndə mən nəsə dövlət inzibatı bin olduğu üçün onu heç birinə deyə bilmədim. Durdum ya bacara çıxdım çölə, çölə çıxandan sonra bir bağlaz özümü toparlayandan sonra 102 qaynar xəddinə zəng vurdum. Bir 15-20 dəqiqədən sonra Biləsuvar rayon polisləri gəldi ora, xəstəxanaya. Biraz söz söhbət o bəri olandan sonra məni bu həkimlə barışdırdılar. Amma mənim oğlumun üstünə o təpik atmaq, ondan sonra hücum eləmək, mən onu görməmişdim. Nəvəmi, o videoda, oğlum da onu videoya çəkilmiş. Mənim nəvəmi, elə hücumla təpiş vurub, dəyib mənim oğluma, oğlum da dəyib nəvəmə, nəvəm yıxılıb yerə, nəsə sağ olsun əhali ona kömək edib uşağı. Uşağımın o ağlaması mən eşidəndə mən özümü toparlaya bilmirəm, hələ də uşağın ağlamasına görə qanım düşmür mənim. Xahiş edirəm, bu vaxtda tədbir görəsiz. Mən çəkiliş edən zaman mənə zərbə indirdi. Mən istəməzdim ki, o mənə zərbə indirsin. Mən Azərbaycan qayda qanununla yerinə yetirmək istəyirəm ki, siz vətəndaş olaraq, həkim olaraq siz bizim kimi vətəndaşa zərbə endirməməlisiniz. Mənə təhqirci sözlərlə, bir qoduq sözündən mənə deyir ki, bunu atın bayra. Mən ona bildirdim ki, yəni Azərbaycan vətəndaşına bir söz yaraşmır. Sizə vuran həkim idi onunla? Bəli, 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 həkim idi, Ülvi Abbasov. Təcili yardım, yəni həkim idi. Mən ona getdim ki, tam apardım ki, yardım etsin. O bizə çox təziqlə, təhqir edici sözlərlə, mənə zərbə endirməklə, yəni bizi yola saldı. Hadisə ilə bağlı fiziki təziqə məruz qalan Gəncəyevlər ailəsi hüquq mühafizə orqanlarına müraciət ediblər. Həmin müraciət əsasında hazırda müvafiq polis orqanında araşdırma aparılır. Araşdırmanın nəticəsində məsələyə hüquqi qiymət veriləcək. Hazırda baş vermiş hadisə araşdırılır. Ayşə Məmmədli, İlqar Mustafayev, Bugün İnformasiya proqramı üçün.